Şehitler ölmez, vatan bölünmez. Allah bütün şehitlerimize rahmet eylesin. Adil bu bayrağı uğrunda canını feda etti. Mən Adil Əmən bu bayrağı Adil'in emaneti olarak size təqdim edirəm. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Dikkat! 31 il ərzində elə bizim qulağımız necə cəllər səslər, gözümüz yoldadır ki, nə olsanız bilirsə bir soraq çıxar eləyər. İndi bugün Allaha şükür ki, tapıldı. Yəni, dövlətimiz, hökumətimiz, prezidentimiz sağ olsun. Doğru, bu itkin düşənlərin axtarırlar, və sahiblərinə təhvil verirlər. Bugünkü gündə dəfin olundusa, mənim qardaşımın ruhu da şad oldu.